Salam, bugünkü dərsimiz hidrogen halogenlərdir. Halogenlər bildiyimiz kimi 7-ci qrup elementlərinə deyirik. 7-ci qrup elementlərindən əsas yarım qrupu, yəni 7A, flor, xlor, brom, yod, asetat ki, hansı biz daha çox 4-dən istifadə edirik. Flor, xlor, brom, yoddan. Hidrogen halogen deyəndə hidrogen və halogenlərdən ibarət birləşmə nəzərdə tutulur. Məsələn, H flor, H xlor, H brom, H yod. Bunlar bizim hidrogen halogenlərimizdir. Normalda hidrogen halogenlər qaz halında olan maddələrdir. Biz bunların suda məhlullarına turşular deyirik. Suda əldə etdikdən bu zaman turşu alınır ki, uyğun olaraq da oksigensiz turşular gördüyümüz kimi adları fluorid, xlorid, bromid və yod. Hidrogen, flor, bu hidrogen halogenləri yəni arasındakı rabitə polar kovalent rabitədir. Biz bildiyimiz kimi fərqli qeyri-metal atomlar arasında yaranan rabitə polar kovalent rabitə adlanır. Çünki burada polarlaşma baş verir. Halogenin elektromənfi yüksəkdir, nisbətən mənfi yüklənir. Hidrogen nisbətən müsbət yüklənir. Nəticədə molekulda polarlaşma baş verir. Uyğun olaraq da polar molekullardır. Eyni zamanda polar rabitə mövcuddur. İndi keçək bunlar, yəni hidrogen halogenlərimizin turşuluq xassələrini müqayisə edək. Yadda saxlayırıq ki, bu istiqamətdə yuxarıdan aşağıya doğru turşuluq xassəsi artır. Ancaq daha çox uşaqlar adətən hidrogen floru daha qüvvətli turşu hesab edirlər, hidrogen yodu isə zəif. Bu da florun və yodun xüsusiyyətinə əlaqədar. Yəni flor güclü qeyri-metallıdır, amma uyğun turşusunu güclü turşu hesab edirlər. Bu əksi nədir? Nə üçün belə olur? Flor elektromənfi yüksək olan atomdur, radiusu kiçikdir. Nəticədə hidrogeni radiusu kiçik olduğuna görə özünə yaxşı saxlayır, belə deyək, normal dildə desək, hidrogen zəif əvəz olunur. Yodun isə radiusu böyükdür. Uyğun olaraq hidrogenlə birləşməsində rabitə uzun olur. Nəticədə asanlıqla hidrogen əvəz oluna bilir. Asanlıqla əgər turşunun tərkibində hidrogen əvəz oluna bilirsə, kation şəklində ayrıla bilirsə, deməli bu qüvvətli turşudur. Beləliklə buradan bir nəticə gəlir ki, biz bilirik ki, yuxarıdan aşağıya doğru radiusu artır, atomun radiusu artır. Flor, xlor, brom, yod istiqamətindədir. Təbii ki, radius artır, uyğun olaraq da turşuluq xassəsi artır. Turşuluq xassəsi artırsa, reduksiyicilik xassəsi də artır. Yəni reduksiyiciliyi də qeyd edək. Qısa yazaq. Bu istiqamətdə bəs nə azalacaq? Eynən. Deməli, davamlılıq azalır. Səbəbini izah elədik. Radiusunu əlavələndirdik. Hidrogen asanlıqla əvəz olunur. Radius artdıqca. İkinci, polarlıq azalır. Deməli, bu istiqamətdə azaldı davamlılıq və polarlıq. Polarlığı neyini? Ümumiyyətlə, necə tapasınız ki, polarlıq nə deməkdir, necə dəyişir? Polarlığı elektromənfiliklə müəyyənləşdirilir. Elektromənfilik atom arasında nə qədər fərqlər olarsa, deməli, yəni fərqi nə qədər çox olarsa, deməli, polarlıq o qədər çoxdur. H florda, flor bilirsiniz, elektromənfilik ən kiçik olan atomdur və 4-ə bərabərdir. Flordan yoda doğru isə bildiyimiz kimi elektromənfilik azalır, uyğun olaraq da aradakı fərq, yəni polarlıq da azalacaq. İnşallah ki, bu hissə aydındır. Beləliklə ümumiləşdirək. Hidrogen halogenlər qaz halında maddələrdir. Bunların məhlullarına biz turşu deyirik. Oksigensiz turşulardır. Aralarında polar kovalent rabitə mövcuddur və polar molekullardır. Flordan yodda doğru, yəni florid turşusuna, yodid turşusuna doğru turşuluq xassəsi artır. Reduksiyiciliyi artır, davamlılıq azalır, polarlıq azalır. Yadda saxlayırıq bu hissəsini. Ən
En çok istifadə etdiyimiz turşu xlorid turşusudur. Qeyd edək ki, kəskinliyə malikdir, rəngsiz turşudur. Bildiyimiz kimi mədəmizdə 0,3% xlorid turşusu mövcuddur ki, hansı ki həzm prosesində iştirak edir. Nəm havada tüstülənir, ya da bu xüsusiyyətlərini yadda saxlayın, çünki testlərdə su təsirində istifadə olunur. Suda yaxşı həll olan qaz halında maddələrdir. Bu hissəsindən danışmışıq, alınma və kimyəvi xassəsini saxlayırım. İndi oksigenli turşularından danışaq. Florun oksigenli turşusu yoxdur, amma xlorun oksigenini bilin ki, bir artırırıq. Xlor O, xlor O2, H-xlor O3, bir də H-xlor O4. Bu istiqamətdə bizim oksigen sayımız artır. Adlarını bir qeyd edək. Deməli, adı bunun xlorid dedik. Bu isə hipoxlorid. Ümumiyyətlə, bu ikisi itlə bitir, yadda saxlayırsınız. Oksigen sayı azdır, oksidaşma dərəcəsi kiçikdir. Hipo sözünün mənası az deməkdir. Oradan yadda saxlayın. Deməli, birincinin adı olacaq hipoxlorid. Bu isə sadəcə xlorid. Bu ikisi isə atla bitir. Sadəcə xlorat. Burada isə oksidaşma dərəcəsi ən yüksəkdir. Per sözünü ona cür qəbul edin. Permanganatdadır, perxloratdadır. Eyni qaydada yüksək oksidaşma dərəcəsindədir. Turşunu əmələ gətirən atomlarımız xlor müsbət 7-dir, oldu perxlorat. Və ikisi itlə bitdi, ikisi isə atla. Bromid və yodidin isə uyğun turşuları eynən sadəcə xlorlar. İndi bromi yazıram, yod özünüz yaza bilərsiniz. Adlandırması da uyğundur. Sadəcə xlorlar bromdan əvəz edəcəm. Brom O2, H brom O3, H brom O4. Deməli, hipobromid, bromid, bromat, perbromat bu şəkildə də adlandıracaq rahatlıqla. İndi oksigenli turşuların turşuluq xassəsini müqayisə etdikdə necə müqayisə edəcəyik? Eyni halogenimizin yansın. Məsəl üçün, xlorun oksigenli turşuların turşuluq xassəsini müqayisə ediriksə, o cür yadda saxlayın. Oksigen artdıqca turşuluq xassəsi də artır. Yəni, xlora nə qədər çox oksigen birləşirsə, o qədər də turşuluq xassəsi artır. Perxlorat güclüdür xloratdan, xloriddən, hipoxloriddən də güclü. Deməli, ən zəif hipoxlorid, ən güclü perxlorat qəbul elədik. İstəyirsiniz, açıq gözümüzdən də görək ki, deməli, burada oksigenlərin birləşməsinə diqqət edək. Bilirsiniz, neçə əsaslısa o qədər hidrogen oksigenə birləşdirir, sonra bir oksigenimiz ki var, onu da birləşdiririk. Deməli, bizim sadə formada yazdıq. H-xlor O, üzrəsən bir dəqiqə. Bəli, devam edək. Yazdığımız xlorid turşusudur. İndi perxloratı yazın. Gördüyümüz kimi hansında xlora daha çox oksigen birləşir. Təbii ki, perxloratı. Deməli, perxloratın turşuluq xassəsi daha qüvvətlidir. Yox, əgər, məsələn, hipoxlorid, hipobromid, hipoyodid turşusunu biz müqayisə ediriksə, yəni fərqli halogenlərin turşularının, oksigen turşularını müqayisə ediriksə, bu zaman yadda saxlayırsınız, halogenimiz nə qədər qüvvətlidirsə, əmələ gətirib turşu da o qədər qüvvətli olacaq. Yəni, xlorun turşusu daha qüvvətlidir. İnşallah ki, bura aid sualımız yoxdur. Gördüyümüz kimi, hamısı bir əsaslı turşulardır. Yəni, bir hidrogen əvəz oluna bilir metalla. Yalnız, təbii ki, turş duzlu, 2 qat duz əmələ gətirə bilməzlər. Normal duz əmələ gətirirlər. Bu isə də diqqətli olursunuz. Peki, hidrogen halogenlərin alınmasını xatırlayaq görək necə alınır. Hansı ki, turşular bölməsində müəyyən qədər bizə məlumdur. Senoid alacaq. Bu reaksiyalar ən rahat tamamlanan reaksiyalardır. Hidrogen üzərinə uyğun halogenimizi gəlirik, nəticədə və turşumuzu əldə edirik. Baxaq, necə birləşdiririk? Birləşmə reaksiyasıdır. Gördüyünüz kimi 2 bəsit maddədə 1 mürəkkəb maddə alınır. Xlor
bir valentlidir, hidrogen bir valentli indeks içine düşmür. Halogenlərimizin hamısının seçmə dərəcəsi -1 olacaq. H fluor eyni qayda, H brom, H yodid. Daha sonra mesela fluorid sənaydə almaq istəyiriksə, kalsium fluorid, hansı ki mineral şəklində təbiətdə mövcuddur. Fluorid mineral deyirik. Üzərinə qatı sulfat turşusu əlavə edirik. Nəticədə turşu üstəgəl duz reaksiyası. Biz bilirik ki, qüvvətli turşu duzun tərkibindəki zəif turşunu çıxarda bilir. Yəni turşuların qüvvətli israfına görə bu reaksiyanı aparırdıq. Laboratoriyada xlorid turşusunu almaq üçün xorek duzun natrium xlorun üzərinə yenə sulfat turşusu əlavə edirik. Nəticədə burada turş duz da yaza bilərik, normal duzda. Natrium hidrosulfat da alına bilər, sulfat da alına bilər, bir də hidrogen fluid alırıq. Qatı sulfat turşusundan istifadə etməklə uyğun bromid turşusunun, yodid turşusunun alınması baş verir, yəni reaksiya gedir, amma fərqli məhsullar alınır, uyğun turşularımız əmələ gəlmir. Bu bizim hidrogen halogenlərin alınma reaksiyası. İndi keçək kimyəvi xassələrinə. Kimyəvi xassələrlə hansı reaksiyalar daxil olurlar? Bir turşu olaraq turşuların mövcud xassələri təbii ki, bunlarda da mövcuddur. Məsəl üçün, metallarla reaksiyasını qeyd edək. Hansı metallarla reaksiya girirlər? Aktiv və orta aktiv metallarla reaksiya girirlər. Pasiv metallarla reaksiya daxil olmurlar. Pasiv metallar hansılardır? Mis, qızıl, gümüş, platin, civə bunlar idi. Qeyd edim ki, xlorid turşusu qurğuşunla da, hansı ki hidrogenin əvvəlindədir bu metalımız, qarşılıqlı təsirdə olmur. Digər metallarla rahatlıqla yaza bilərik, yazırıq. Hansı reaksiya tipi də əvəz etməz? Sink hidrogeni əvəz edir turşumuzun tərkibində, uyğun olaraq doz alınır. Sink 2 valentdə turşu qalığımız 1 valent turşu qalığıdır və ya -1 demişdik oksidaşma dərəcəsinə və hidrogen alınır. Daha sonra digər metallarda eyni qayda ilə apara bilərik. Bunu bromid, yodidlə də, fluoridlə də apara bilərik. Birdən diqqətli olursunuz, məsələn, silisiumda. Silisium bildiyimiz kimi qeyri-metaldır, ancaq fluorla reaksiya girir, metal kimi reaksiya girir. Silisium fluoridir, H2 alınır. Eyni zamanda silisium oksidi də bu xüsusiyyətə malik, hansı ki, şüşələrə nəxş verməkdə, aşınmasında bu tənlikdən istifadə edirsiniz də. Şüşə qumdan hazırlanır, silisium oxi kvars qumdur və nəticədə reaksiya girəndə silisium fluor, bir də su alınır. Bu iki tənliyi xüsusi olaraq yadda saxlayır. Digər reaksiyalarımız metallarla bildik reaksiya getmə qaydasını, digər turşularımız uyğun olaraq. Sonra keçdiyimiz dərslərdən xatırlayaq, oksidlərlə reaksiya girəcəklər. Məsələn, nümunə olaraq qarşı oksidlə yazaq, xlorid turşusunu xatırlamaq məqsədi ilə yazıram. Deməli, bu zaman 2 duz alınırdı. Xatırlayırsa, qarşı oksidlərin turşularla reaksiyasına 2 duz və su alınır. Xlorid turşusunun bildiyimiz kimi bunun tərkibində 2 dənə oksid var, dəmir 2 oksid və dəmir 3 oksid. Burada deməli 2 valentdir, burada isə 3 valentdir, dəmiri qeyd elədik uyğun olaraq. Əsas oksidlərlə, after oksidlərlə rahatdır yazmaq, bir nümunə yazdım, after. Eyni qayda ilə gedir, duz və su alınır. Sink fluor 2, deməli hidrogeni elədik, sinklə əvəz elədik, mübadilə reaksiyasıdır, duz və su alındı. Sonra əsaslarla reaksiyasını yazaq, məsələn, kalium OH-la yazaq. Biz bilirik ki, turşu və əsas arasında gedən reaksiya neytrallaşma reaksiyası deyirik. Buradan duzla su alınacaq. Məsələn, kalsium hidroksid götürsək və birin birə nisbətdə götürsək, yəni 1 mol kalsium hidroksid, 1 mol xlorid turşusu, onda biz bilirik ki, hidrogenin sayı OH-ın sayından az olarsa, yəni OH çox olarsa, bu zaman əsası duz alınırdı. Əsas duz da nə deməkdir? Əsasın tərkibində OH qrupunun qismən turşu qalığından əvəz olunması. Beləliklə, biz əsası duz almış olduq. Əgər yol 2-nin 1-ə nisbətində versəydi, yəni OH-ın sayı hidrogenin sayına bərabərsə, biz demişdik, normal duz alınır. Deməli, buradan alınacaq kalsium xlorid, bir də su.
Daha sonra əsaslarla yazdıq, duzlarla yazaq. Duzlarla reaksiyası nəticəsində yenə duz üstəgəl turş xatırlayaq ki, turşların aktivlik sırasına görə gedirdi və özünün zəif turşlar, karbonat, silikat, sulfitdir və s. bunların duzunla reaksiya girib turşunu çıxardacaq. Yəni turşunu əvəz edir. Karbonat turşunun əvəzinə gördüyünüz kimi flor turşusu yazırıq, karbonat turşusunu kənara yazırıq. Bu da zəif turşu parçalanır karbon qazına və suya. Başqa hidrogen halogenlərin təyinini xatırlayaq. Necə təyin olunurdular? Flor anyonumuzu, xlor, brom, bir də yod anyonumuzu. Bunlar təyin olunurduq arginçinlə. Arginçin florid, arginçin florid ağ rəngli çöküntüdür. Arginçin bromid sarımtıl, arginçin brorid sarı rəngli çöküntüdür. Floru isə maqneziumla təyin edirdik. Yenə də sarı rəngli çöküntü alınırdı. Hidrogen halogenlər haqqında bu qədər. İnşallah nə sualınız olsa yenə verərsiniz, cavablandıracağım.